Azərbaycan alimləri Avropa Komissiyasının Horizon 2020 Tədqiqat və İnnovasiya Proqramı üzrə növbəti uğura imza atıblar. Akademik Həsən Əliyev adına Coğrafiya İnstitutunun iştirak etdiyi Miqrasiya Agentliyi üçün tarix və arxiv materiallarının əlaqələndirilməsi, Avropa və Aralıq dənizi regionu üzrə ziddiyyətli məqamlar mövzusunda layihə Avropa Komissiyasının qiymətləndirilməsindən uğurla keçib. Layihə İtaliyanın Modena Reco Emilia Universitetinin rəhbərliyi ilə həyata keçiriləcək. Konsorsiumun tərkibinə Fransa, Niderland, Yunanistan, Azərbaycan, Tunis və Mərakeşdən ümumilikdə 11 universitet və tətqiqat institutu, eləcə də qərargahı İsveçrədə yerləşən BMT-nin qaçqınlar üzrə Ali Komissarlığı daxildir. Layihə qeyd olunan ölkələrdəki miqrasiya proseslərini və miqrantlarla bağlı məsələləri, həmçinin Yordaniya, Livan, İraq, Suriya, Fələstin muxtariyyət ərazilərini əhatə edən tranzit beynəlxalq miqrasiya marşrutları ilə əlaqəli olan siyasi, iqtisadi, sosial, demoqrafik, ekoloji, gender və digər kompleks problemləri öyrənməyə yönəlib. Coğrafiya İnstitutu Konsorsiumu Akademik Ramiz Məmmədovun rəhbərliyi, İnstitutun aparıcı elmi işçisi, Coğrafiya üzrə fəlsəfə doktoru Rövşən Kərimovun koordinatorluğu ilə qoşulub. Alimlərimiz rəqəmsal texnologiyaların köməyi ilə miqrasiya xəritələrinin hazırlanmasını da həyata keçirəcək. Nərmin Abbaszadə, Nigar Abbasova, Elim TV.